8 və aşağı. Həmən bu ayələrdə Allah Teala hər bir peyğəmbərin başına gələcək və gəlib mövzulardan danışır. Məsələn, hər bir dinin təməl dirəyi onun kitabıdır. Məsələn, xristianlıqda Tövrat, Yahudilikdə, xristianlıqda İncil, Yahudilikdə Tövrat, müsəlmançılıqda Quran və sair ilə axır. Yəni, istər səmavi din olsun, istər ərzi din olsun, ərzi yəni yerdə inşa olunan, hərəsinin bir kitabı var. Yəni, kitabsız din demək olar ki, yoxdur. Hər bir yol ki, fikir üstündə qurulur, orada kitab 100% var. Məsələn, ateizm özü bir fikirdir, əqidədir, onun da nələri var? Kitabı var. Mən iki nüsxə saxlayıram. Sovet hökumətinin dönəmindən qalma universitet kitabıdır. Tələbələri yoldan çıxartmaq üçün məcbur. İndi yazıb da müəllif ağzına gələn ora. Və şəkillər. Şəkillər, deməli, Bakıda çəkilib, Bakı cəmaatı Məhərrəmlikdə başına qılınc vururmuş, qəmə deyək də. İndi Ordubadda filanda belə var. İndi adətdir də, düzdür, səhvdir, ondan işimiz yoxdur. Yəni, olandan gedir söhbət. Məsələn, yenə deyirəm, düz səhv araşdırılmır. Adət olub Bakıda ölü ilə sonuncu dəfə şəkil çəkdirmək. Məsələn, Zeynalabdin Tağıyev, Allah rəhmət eləsin, oğlu ölür uşaqkən. Şəkil var, oğlu ölüb. Belə rəssam xəyalı deyir, ha, fotoqrafın çəkdiyi şəkildir. Ailəsi, özü geyinib keçiniblər, uşaq da bir yataqda sonuncu şəkil. Belə bir adət olub. İndi milyonçularda olub, milyonsuzlarda da olub, olmayıb. O sonranın işidir. Səhv düz axtarmırıq, yəni ki, düz eləyirlər, səhv eləyirlər. Dində belə bir şey varmı, yoxmu? Bu olub, bu var. Artıq bu nədir? Var. Bu dinin təməl hissələrinə hücum iki yerdən gəlir. Bir, düşmənlər tərəfdən, bir də içdən. Adam düşmən deyil, adam hələ sənin, belə deyək də, din qardaşındır. Amma onun xüsusi baxışları var. Məsələn, xüsusi baxışları var. İndi bu haqda mən geniş danışacağam. Yəni, belə deyim də, axı sən təhsil almamsan, bu sahənin adamı deyilsən, heç bu sahədə bir mədrəsə belə oxumamsan. Olarmı ki, danışmayasan? Yəni, Quran haqqında fikir demə ki, hamı səhv başa düşüb, mən 28 dənə hərfi yaza bilmirəm, mən düz başa düşürəm. Quranın düzgün təfsiri, izahı məndədir, amma mən nədir? 28 dənə hərfi arxasıca yaza bilmirəm. Məndən soruşanda ərəb dilindəki adın nədir, onu da bilmirəm. Amma Qurana şərhlər, təfsirlər verirəm. Bu adamlar xüsusən nitq qabiliyyəti yaxşı olur, yaddaşları yaxşı olur. 24-cü surə 83-cü ayə. Mən oxuyan qalıram belə ki, 24-cü surə 83 deyən, baxıram Qurana 24-cü surə 80. O əzbərdən şey eləyib, amma heç düzdür, bu qüsurdur məndə. Mən ondan yaxşı bilməliyəm, amma hər şeyi çatdırmaq olmur da. Bütün surələrin, məsələn, denən Bəqərə surəsi 201-ci ayə. Mən o ixtisas sahibi deyirəm, hafiz olan bütün o şeylər. Amma adam hazırlıqlı gəlir. Və heç bir din təhsili də yoxdur. İnternetdə məqalələri oxuyur, yaxşı fantaziyası var və yaxşı yaddaşı var. Səndən yaxşı toparlayır, orasını burasını düzəldir. Sual da verir, yapışıb qalırsan yerə ki, doğrudan ha. Misal, Salavat haqqında. Salavat çəkin. Hələ bizim meçidə gəlib gedən bir-iki nəfər var. Deyir, bax, bu salavat çəkirsiniz, ha. Səhvdir, batildir, dində belə bir şey yoxdur, başınızı vurursunuz divara. Siz din adamı deyirsiniz. Salavatı sonra harada çəkirik? Namazda. Səhvdir, namazınız da səhvdir. Bəs düz nədir? Düz mənim təbliğ elədiyimdir. Salavat nədir? Salavat deyilən bir şey yoxdur. Allahümmə salli əla Muhammed. Deyirsən, niyə? Deyir, Quranda ayə var. Quranda ayə var. Peyğəmbərə əmr olunur ki, məsələn, zəkat verənə, filan verənə salavat çək ona. Bir ayə. Digər bir ayə, Allah və məlakələri möminlərə salavat göndərir. Onda, məsələn, Elşən, Allahümmə salli əla Elşən və ali Elşən, belə olsun, razısınız ona. Ona razı. Amma Quran ayəsi var ki, məlakələr və Allah Elşənə salavat göndərir. Deməli, salavat belə deyil. Salavat istiqamət, yönəltmə filan və belə lüğəti mənalarını götürürlər, onu ilə də şey eləyirlər. Həmən bu adamlar, yenə deyirəm, cahildilər, dindən uzaqdılar və din əhli deyil bunlar. Bunlar, belə deyək də, şeytan alladıb bunları və özlərin belə güzgədə baxırlar ki, biz 100 ildən bir göndərilən adamlardan biri mənəm. Həmən o mənəm. Görürsünüz, bu qədər 10 il oxuyub, amma mən verdiyim sualın cavabını tapa bilmədi. Aydın. Həmən bu adamların, indi mən o şeyin hazırlayıram, sadəcə olaraq ağız yummaq üçün konkret şeylər lazımdır da. İmam Rıza əleyhissalam belə deyib, adam deyim, İmam Rıza nədir? Yalandan şiyə kimi gəlir meçidə, yalandan. Amma adam şiyə deyir. Heç vəhabi də deyir, heç sünni də deyir. Özünün xüsusi təriqəti var. İndi öz adı ilə sonra elan eləyəcək, eləməyəcək. Hələlik Qurani kimi, Qurani, heç Qurana da adiyyatları bu adamın yoxdur. Məsələn, salavatın lüğəti mənasını götürürlər və sizin çəkdiyiniz salavatlar batildir, namazlarınız batildir. Çünki Peyğəmbər belə bir şey eləməyib. Hardan bilirsən, mən başa düşürəm, belə də deyirəm, o ayələrdən istifadə eləyirlər. Və yaxud ölənlərimizə namaz qılınıb da, düzdür, şəhidlərimizə namaz qılınıb. Hamısında salavat var. Yəni, 5 təkbirdən, 5 təkbirlə qılınır da meyit namazı. Biri salavatdır. Allahümmə salli əla Muhammedin və ali Muhammed kəma salleytə, barəktə, tərhəmtə, təhənnəntə alə İbrahimə və ali İbrahim innəkə həmidun məcid, innəkə və Allaha mədh eləyə eləyə gedirsən. Bir hissəsi salavatdan ibarətdir. Bu da səhvdir. Meyit namazımız da səhvdir, namazımız da səhvdir, salavatımız... Yəni, biz dində deyilik. 28 dənə hərfi yaza bilməyən Gül Məmməd həqiqi dində odur. Çünki o Quranla, niyə? Çünki Allah və məlakələri hər bir möminə salavat göndərir. Onda deyək ki, Allahümmə salli əla Elşən və ali Elşən. Bu adamları başa salmağa çalışacağıq. Güman eləmirəm bu, belə deyək də, yolun azmış, zəlalət əhli, hidayət olsun, amma bəhanəsi kəsilsin. Eyni həmən bu oyunu ki, Allah məlakələri möminlərə salavat göndərir və yaxud Peyğəmbərə deyilir, zəkat verənə, filan verənə salavat göndər. Biz imamlarımız izah eləyib, orada salavatın mənası fərqlidir. Möminə göndərilən salavat, Allah və Rəsulunun möminə göndərdiyi salavat başqa şeydir. Peyğəmbər və ailəsinə göndərilən salavat başqa şeydir. Deyir, mən qəbul eləmirəm onu. Hədis mədis mənlikdir. Bu hədislərdədir. Deyir, yaxşı, sən deyən olsun, gəl sənin oyununu səninlə oynayaq. Öz oyununu. Səcdə nədir? Məsələn, müsəlman aləmində Məmməd ağa səcdə etdi. Nə deməkdir? Yox, yox, ibadətin bir hissəsidir səcdə. Rükû var, qiyam var, filan var. Səcdə nədir? Və namazda səcdə elədin, neynədin? Alnın yerə dəydi, xalçaya dəydi, torpağa dəydi, daşa dəydi, işimiz yoxdur. Yəni, sən xüsusi bir hal alırsan, düzdür? Səcdə bu deməkdir. Quranda ayə var, sənin oyunuvu sənin üçün oynayıram. Göydə, göy əhli, quşlar, həşəratlar, kəfənəklər, filanlar, onlar da səcdə eləyir, Quran ayəsidir. Nətər səcdə eləyirlər? Yox, alınmır axı, səcdə haradır? İndi onda bütün quşlar enir yer kürəsinə, səcdə eləyirlər sənin kimi və qalxırlar, gedirlər. Deyir, yo, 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 sən səhv başa düşürsən. Orada səcdənin mənası sən dediyin kimi deyir. Nətər olur ki, sənə çatanda salavatın mənası sən dediyin kimidir. Amma mənə çatanda səcdənin mənası mən dediyim kimi niyə olmasın? Deməli, hər yerdə kəlmənin özünün mənası var. Səmada olanların səcdəsinin öz mənası var. Şeytanın Adəmə, məlakələrin Adəmə səcdəsinin öz mənası var. Sənin namazda səcdə eləməyin öz izahı mənası var. Hər yerdə kəlmənin özünə məxsus nədir? Mənası var. Sən salavatın bir mənasını götürüb Allahümmə salli əla Muhammed və ali Muhammed İnnallaha və mələikətəhu yusalluna alə'n-nəbi o ayədən götürüb Allahümmə salli əla Muhammed və ali Muhammədi möminlərə göndərilən salavat mənasında götürə bilməzsən. Kim deyir ki, elə götürülür? Deyir, salavatın mənası budursa, orada da o olmalıdır. Amma orada olmur axı, Elşənə salavat göndərmək olmur. Yaxşı, həmən bu oyunu gəl səcdədə oynayaq. Səcdə nədir? Yerə baş qoymaq. Quş, sərçənin səcdəsini başa sal görüm. Deməli, kəpənək, səcdə, soxulcan, nə olur olsun? Səcdə eləməlidir. Hə, nətər olacaq, necə elə bunlar? Məsələn, balıq okeanda səcdə eləmək üçün o yazıq dibə getsələ orada da məhv olub qalar axı. Niyə balıqları şey eləyirsiniz? Deməli, hər şeyin öz yeri var. Bir ayədən tutub, onu hər yanda, mənim kefim belə istəyir axı. Kefim belə istəyir ki, sizin namazınız da, salavatınız da batil olsun. Ona görə mən deyirəm ki, salavatın hər yanda mənası siz deyən kimi eləsək, belə olur. Biz deyirik, biz demirik ki, hər yanda belə bu mənadadır. Salavatın bir neçə mənası var. Burada budur, burada budur, burada da budur. Sən desin ki, yox, gərək hər yanda belə olsun, gəl onda mənim üçün səcdəni həll elə. Hər salavat hər yanda eyni mənada deyir, biz səhvik. Sən də səcdəni həll elə görüm, bu bir. İkinci, Allah Quranda buyurur ki, mən 114 surəni bölmüşəm iki yerə. Allah Quranda buyurur ki, mən 114 surəni bölmüşəm iki yerə. Və Quran da hidayət kitabıdır. Quran nədir? Hidayət kitabı. O iki yer hansıdır? Möhkəm və mütəşabih ayələr. Quran ayəsidir. Quran bölünür iki yerə, möhkəm ayələr və mütəşabih ayələr. Yaxşı, ağayım Məmməd ağa, səndə siyahı varmı ki, hansı ayə möhkəmdir, hansı mütəşabihdir? Var siyahı. Sən hidayət üçün qalxmısan ayağa, deyirsən salavatuz səhvdir. Siz səhv salavatçı. Niyə? Çünki filan ayədə var ki, Allah və məlakələri möminlərə salavat göndərir. Yəni Allah deyir, Allahümmə salli əla Muhammed və ali Muhammed. Allah belə eləyir. Deməli, Allah elə eləməz, deməli, yönəltmə, istiqamət vermək bu mənada olmalıdır. Sən bilirsənmi ki, hansı ayələr möhkəmdir, hansı mütəşabihdir? Belə bir cədvəlin var. Və necə biləcəksən ki, bu ayə möhkəmdir, bu ayə mütəşabihdir? Yox, sən Quranı bölməlisən iki hissəyə. Elə İncil, Tövrat kimi də əhdi qədim, əhdi cədid. Möhkəm ayələr, mütəşabih ayələr. Xəbərin varmı onlardan? Və qalxmısan hidayət eləməyə. Və Allah mütəşabih ayə əməl eləməyə icazə vermir. Mütəşabihə əməl eləmək olmaz. Quran ayəsi deyə. Hidayət içində, amma olmaz. Nəsx olunmuş ayələr və nəsx olunmamış ayələr. Yenə Quran bölünür iki yerə. Cədvəlin varmı ki, 114 surənin filan ayələri nəsx olub, filan ayələri nəsx olmayıb. Nəsx, yəni hökmü ləğv olunmuş ayələr. Misal, Quranda ayə var, Peyğəmbərlə xüsusi söhbət eləməzdən öncə nə verin? Fəqir füqəraya sədəqə verin, sonra gəlin Peyğəmbərin vaxtını alın. Amma belə getməyə yerim yoxdur, oturum, ha, ya Rəsulallah, bir danış görüm. Öyle şey yoxdur. Allah sınağa çəkir. Deyir, ged 20 qəpik ver fəqirə, sonra gəl. Heç kim Peyğəmbərlə danışmır. Bu hökm nazil olandan sonra o deyirləri Peyğəmbəri belə sevib səhabələr, belə eləyib, belə eləyib. Quruyur. Allah hökmü ləğv eləyir. Möminlər üçün nazil elədiyi hökmü ləğv eləyir. Allah bilir əməl eləməyəcəklər, amma müsəlmana sübut eləmək olmur axı, sən eləməyəcəkdin. Hədislər bir dənə Həzrət Əli əleyhissalamı deyir. Axtarın, ikinci adam varsa adını tutun. Yoxdur. Allah nazil elədiyi hökmü ləğv eləyir. Ki, yaxşı da, eybi yoxdur, pul söhbətini yığışdırıram, gəlin də. Amma siz yaxşı adam deyilsiniz. Hamı deməli idi nə? Ləbbeyk. Allahın hökmü deyir, qardaş. Dünya və axirət və xeyri varmı? Və niyə əməl eləmirsiniz? Peyğəmbəri sevirdiniz, Peyğəmbər üçün can qoymağa hazır idiniz. Söhbət 20 qəpiyə çatanda nə oldu? Əməl eləmədilər. Niyə əməl eləmədilər? Biri deyər ki, sən öz cibindən danışırsan. Xeyr, ayədə var. Əşfəqtum. Qorxdunuz. Nədən qorxduq? Pulun azalmasından və yaxud da birdən artar. Allah Quranda deyir, qorxdunuz bu işi yerinə yetirməyə. Məzəmmət eləyir Peyğəmbərin səhabələri. Qorxdunuz, müharibədən qorxmayan, canından qorxmayan, İslam qoşununu milyonlarla pul xərcləyən Peyğəmbərlə söhbət eləməkdə Allah deyir, qorxdunuz. Deməli, onlar hamısı yalandır. 20 qəpik verməyə razı olmayan bir qoşunun xərcini çəkərmi? Allah ləğv eləyir hökmü. Bu ləğv olunan Quran hökmünə deyilir nə? Mənsux. Quran ayələri yenə bölünür iki yerə. Nəsx olunmuşlar, nəsx olunmamışlar. Cədvəlin varmı? O da yoxdur. Çünki sənlik deyil. Bilə də bilməzsən. Və sən nə işlə məşğulsan? Nə var özü atmısan ortaya? Bu Quranın təməl işlərindən xəbərin yoxdursa, sən nə eləmək istəyirsən? Əla kulli hal, Peyğəmbərlərin gətirdiyi